Çingiz Ələşrəfoğlu Əhmədov, Azərbaycanın komediya aktyoru, Azərbaycan Respublikasının əməkdar artisti, 27 dekabr 1962-ci ildə Bakı şəhərində anadan olub. 1983-cü ildə Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetini bitirib. Azərbaycan Dövlət Akademik Musiqili Teatrında, Dövlət Gənclər Teatrında çalışıb. Hazırda Azərbaycan Dövlət Akademik Musiqili Teatrında fəaliyyətini davam etdirir. Boşanaq evlənir. Nərik, Bəbirlinin kələkləri, Qızıl Toy, Sevgilimin anası, Məşədi İbad, Qız görüşə tələsir, Arvadımın əri özüməm, Toy kimindir, Vali, Kəndinə qayıt, Hamlet, Ox və Hədəf, Aldanmış Kəvakib və bir sıra digər tamaşalarda rollar ifa edib. Teatr fəaliyyəti ilə yanaşı televiziya aparıcısı kimi bir sıra verilişlərin aparıcısıdır. 2012-ci ildə əməkdar artist fəxri adına layiq görülüb. Salam, Real TV-də Azərbaycanın əməkdar artisti, sevilən aktyorumuz Çingiz Əhmədovun profilidir. Çingiz müəllim, xoş gördük profil layihəsində. Xoş günün olsun, salamlayıram hər birinizi, bizə baxan tamaşaçıları, eyni zamanda Real TV-nin rəhbərliyini və çox sağ olun ki, öz gözəl qızıl vaxtınızı mənim gümüş vaxtıma əsr eləmişsiniz. Başladınız o qızıl-gümüş xırdalamağa. Çünki gümüş maliki oynamışam və bankir adaxında da ki, imkanlı kişini oynamışam, yəni Hacı Baba rəhmətliyin rolü mənə nəsib olmuşdu, Allah rəhmət eləsin, bankir adaxında və bilirəm ki, bunlar nə deməkdir. Çingiz müəllim, bax, aktor olmaq, yəni birdən-birə verilən bir qərar deyil insan həyatında hər halda. Bax, siz Bakının tanınmış məhəlləsində böyümüsünüz, insanları müşahidə eləmişsiniz. Nə gətirib sizi çıxartdı aktorluğa? Bu müşahidələr, yoxsa bizim böyük sənətkarımız Nəsibə Zeynalovanın təsiri, yoxsa ümumiyyətlə tez-tez uşaq vaxtı teatra getməyiniz, yəni, bəlkə başqa məsələn nələrsə də var, ya hind filmləri. Təbii ki, hər şey yerindədir, amma mən 10 yaşından bir televiziyada böyümüşəm. Uşaq verilişləri var idi, Süleyman Ələsgərovun Huşsuz Babanın nağılları, sonra Hüseyin Ağa Sadıqovun Biri Babanın nağılları. Bu insanların yanında böyümüşəm, onlar nağıl danışırdı, saat 6 radələrində bir televiziyada yaxşı yadımdadır ki, və mən onlarla çəkilirdim. Artıq heç yadımda deyil ki, uşaqlardan sağ qalanlar var, kimlər var, yəni sənətdə olmayıblar indi o uşaqlar. Yəni, sırf baxçaya gedən illərdən artıq məndə belə bir istedad yaradır. Kimsi də aparmışdı ora? Məhərrəm Bədirzadə, Allah rəhmət eləsin. O illərdə artıq və ondan sonra da həmən orada mən iştirak eləyə-eləyə xalq teatrına gedirdim, tibb işçilər evinə. Məhərrəm Bədirzadənin dərnəyi idi. Və ondan sonra artıq bilirsiniz ki, səhər görüşləri gəldi, komediyalar aləminə səyahət, Kərim Kərimov. Yaddan çıxarmayaq, onu çəkirdi, o məni dəvət edirdi. Əmir Hüseyn Məcidov, Ozan Folklor, ondan sonra Kitab Köşki, bax, bu insan məni dəvət edirdi. Tahir Tahirov, bizim köhnə rejissorumuz var. Şahin Əli Bəyli var idi, Allah rəhmət eləsin. Həbbə Məmmədxanlı, Naid Acizadə, yəni Nailə xanım Muradxanlı son dövrlərdə, yəni mən bu televiziyada demək olar ki, 10 yaşından böyümüşəm. 10 yaşından? 10 yaşından. Hətta o vaxt mən sizə deyim ki, məktəbdə də mənə hörmət edirdilər müəllimlər. Deyirdim ki, mən çəkilişə gedməliyəm, bıraxırdılar. Gedirdim, çəkirdim. Yasamalın 21 sayılı məktəbimi bitirmişəm. Çox vaxt deyirlər ki, Çingiz filan məktəbi bitirib, filan məktəbi bitirib. Artıq bir daha deyirəm ki, Yasamal Bombey deməkdir də. Yasamalda mən o məktəbi bitirmişəm, 21 sayılı məktəbi. Çox müdüriyyət dəyişib orada. Bu yaxında da mənim haqqımda bir veriliş edirlər, o məktəbə getdim. O məktəbin müdürü var idi, Elza xanım, indi hal-hazırda Bayıl məktəbindədir və çox şad oldu ki, mən bu məktəbi bitirmişəm, biz söhbət elədiyi xeyli belə. Aha, Çingiz müəllim, mən söhbətimizin əvvəlində Nəsibə xanımın adını çəkdim. Nəsibə Zeynalova sizin həyatınızda hansı rol oynayıb? Həm də qohum olmuşsunuz? Hə, Nəsibə xanım bilənlər bilir, bilməyənlər istəyirəm eşitsin. Nənəmlə dayqızı bibi qızı olur. Doğma. Doğma, sırf, hə. O dövrdə Nəsibə xanım dəvətnamələr verirdi nənəmə. Mənim onda 5 yaşım var. Deməli, 5-10 yaşdan əvvəl başlayıb bu proses. Hə, yəni gedirdim, o deyanırdım, hətta nənəm yadımdadır ki, Krasnı Moskva duxuları var idi.
paltarlar tiktirirdiler ayinlerine. Mesut yeni bir kostüm alırdılar tiyatroya gidende. Ve ben sevirdim neyi? Tamaşa başlamamıştan qaba bir 10 dakika, 15 dakika qaba o orkestra ki skripkanı sürtürür, biri piyano da vurur, biri trombonda çalır nəsə. Mən gedib orada yanıb boylanırdım ora aşağı ki bunlar neyinirlər. Amma sizə adiləşmirdi sonra ümumiyyətlə tamaşa. Baxdım bunları görəndən sonra, o pərdə arxasında görəndən sonra. Yox, yox, o adiləşmirdi. Bilirsiniz mən yenə deyirəm, bəlkə də bu işin içində böyümüşəm. Mənə çox doğma olub. Doğma olub. Hətta mən artıq deyirəm 84-cü ilin əvvəlləri idi. Gəldim bu teatr işə girəndə siz təsəvvür edin ki çünki hamı mənə doğma idi. Nə mənada? Çünki mən populyar idim. Artıq teatra girəndə artıq sizi ekrandan tanıyırdılar. Bəli, yəni bir efir var idi. Ana televiziyası 12-yə qədər işləyirdi. 12-dən sonra tablo vurulurdu. Dud. Səhər saat 8-ə qədər. Səhər 8-də yenə açılırdı xəbərlər, deyirdilər nələr olacaq, nələr olacaq. Yəni şükürlər olsun ki, mənə teatr doğumu olub. Artıq 39 ildir ki, mən akademik musiqili teatrda çalışıram. Amma bir müddət getdi. Çünki mənim yadımdadır ki, Hacıva Bahurov efirdən dedi ki, sənin artıq teatra qayıtmaq vaxtındır. Bəh. O getmək nə ilə bağlı idi? Çingiz mən maraqlıdır. Getmək bir teatr... Məcbur elədilər, yoxsa yox, yox. Biraz dolanışıq problemi var idi? Teatrın rəhbərliyi dəyişdi. Aha. O dəyişən məqamda da mənə layiq olmayan rolları təklif edirdi mənə. Və mən də istəmirdim o rolları oynayayım. Yəni uşaq tamaşalarında doğuşan falan belə. Təbii ki, aktyor onu oynamalıdır. Bəlkə də demək istəyirlər, gedəsiniz bu yolla uzaqlaşdırırlar. Hər şey ola bilər. Yəni mən onda uzaqlaşdım, getdim əməkdar incisənət xadimi Hüseyin Ağa Takimiyana. Bəli. Və Hüseyin Ağa mənimdə ki, bilirsiniz ki, böyük bir məktəbdir. Heç çətinlik də çəkmirəm, heyfsilənmirəm də ki, mən getdim o kişi ilə işlədim. O kişi ilə işləyəndə mənim qədrimi bildi. Mənə rollar verdi. Mən ondan nələrsə uğradım, nələrsə götürdüm. Bax, belə-belə biraz orada işlədim. Sonra mənim bir proqramım vardı, Yeri Üz Məlum. O vaxt dedilər ki, Hacı Baba Bağırov gəlmir. Amma sən demə bu verilişin xəstəsidir, oturub baxır bu verilişə hər gün 5-dən 6-ya qədər. Mən dedim ki, mən gətirəcəyəm onu. İnanmadılar ki, rəhbəri ki, mən bunu gətirəcəyəm. Mən zəng elədim ona ki, Hacı Məlum. Ada Çina falan baxıram, ləzzətlidir verilişin. Dedim, gəl də mənim verilişimə. Dedi, bir şərtlə. Gəl teatra, ondan sonra mən gəlirəm verilişə. Və gələndə də öz rollarını mənə təqdim elədi. Sağlığında 3 obrazını mənə vermişdi. Yəni bir... artıq normal sizə uyğun səhnədə. Bəli, o Rəşad Nuri Güntəkinin bir günlük siğə əsəri var idi. Bu əsəri Yusif Əkbərov, Allah rəhmət eləsin, məşqə başlamalı idi. Və o Helmi obrazı var idi, onu mənə verdi. Və rahat da oturdu, baxdı tamaşaya. Dedi, yaxşı da eləmə oynamamışam bunu. Çingiz müəllim, bax, 80-ci illərə yenə qayıdaq. Yəni biz əslində zamanları tez-tez dəyişirik, amma hər halda maraqlıdır. Səhnədə tərəf müqabilləriniz, yəni Əli Ağa Ağayev də olub. Bəli, Allah rəhmət eləsin. Sonrakı dövrlərdə əlbəttə ki, yəni çalışdığınız müddətdə tutalım Siyavuş Aslan, yəni, Yaşar Nuri, son dövr götürən Hacıva Bağırov. Yəni bunlarla tərəf müqabilə olmuşuz. Bəli, bəli. Yəni sizi sonuncu nəsil adlandırmaq olar mı artıq? O Azərbaycan komediya sənətinin zirvəsindən qalan son ki, olar. Nümayəndələrdən. O teatrdakı mən o nəhənglərlə işləmişəm. Nəhənglərlə işləmişsiniz. Nəhənglərlə. Və özdə inanırsınız o illərdə mən teatra gələndə o cavanlar vardı ki, gənclər gəlirdilər, ehtiyat edirdilər, qorxurdular. Amma mən o teatra girəndə artıq İmamverdi Bağırov, Əzzağa Qasımov, Nəcibə Behbudova, Nəsibə xanımın özü, Hacı Baba Bağırov, bunlar hamısı məni tanıyırdı. Çünki çəkilişlərdə biz bir vaxtda bir yerdə olurduq. Və mən də bunlar üçün ərköyün kimi idim. O illərdə artıq populyardım, ehtiyat da eləmirdim, rol verəndə rolümün öhdəsindən də gəlirdim. Şükürlər olsun ki, hal-hazırda mən tamaşaçılarımızdan çox razıyam ki, hər zaman akademik musiqili teatrın səhnəsində mən çıxanda o tamaşaçının alqışı kəsilmir. Çingiz müəllim, niyə sizi filmə çox çəkmədilər? Cəmi bir filmə demək olar çəkildiniz. İtkin gəlin serialı bütün Məmməd Bəyov, Allah rəhmət eləsin. Amma onunla qabaq çəkilmişdiniz. Çəkilmişdim, Ömrün Baharanları, Nazim Abbasov. Bəli, öz maşınınızla. Öz maşını Nazim Abbasov çəkmişdi məni o illərdə. Lütfi Məmməd Bəyov 12 seriya çəkdi VHS kamera ilə, təsəvvür edin, Fərman Nəbiyev. 94-cü il olardı da. Çünki imkan yox idi, bilirəm, Marat Akverdiyev o vaxt gəlirdi, onun bir əsər, iki əsərində oynamışam. Yəni seriallarda, ilk seriallara Lütfi müəllim mənə dəvət edib. Mən deməzdim ki, olmamışam. Yəni onun 3 bölümündə də varam, hətta Elmətdini mən öldürürəm. Siz öldürürsünüz axırında. Amma böyük bir proses olmadı. Yəni özünüz istəmirdiniz, teatra bağlıydınız,
televiziyaya, yoksa restoranlardan mı? En çok ben gücü vermişim televiziyaya ve tiyatro. Açığı bunu diyeyim. Etiraf edirəm ki, ben televiziya ve tiyatroda mənim böyük əməyim olub her zaman. Kinoda da elə bir kimdirsə rejissorlar görməyib, nə desə, ya qısqanclıq olub. Bu qəbahət olub rejissorlar tərəfindən ki, aslında Çingiz Əhmədovun kino yaradıcılığını daha çox qabarda bilərdilər. Yəni onların təkliflərə, öz təkliflərə əsasında. Təbii ki, mən Cəmil müəllimə minnətdaram ki, o vaxt Mazalanda ütü qıtdığı idi, yadınıza gəlir. Ütü qıtdığı idi o illərdə və mənə dəvət elədi, çəkdi. Dedi ki, mən fəxr elədim ki, ütü qıtlığının qurbanı oldunuz orada. Çəkdim səni. Yəni bir neçə işlər var, xırda epizodlarım, zadım var, amma çəkiblər. Əliyağa əmin məşi həmişə deyirdi ki, mənə rol verəndə o arıqla verin. Arıq var, arıq, cingöz. Bax, oyuna verin. Mən çox sevinirəm ki, o nəhəng, o sənətkar hər zaman məni yaddan çıxarmırdı. Hər dəfə də deyirdi mənə ki, sən özü qoru yenə, sənin böyük gələcəyin var. Və şükürlər olsun ki, bu gələcək, hərdən proqramlarda oluram, deyirlər ki, Çingiz müəllim, siz bu dövrü də, Sovet dövründə saxlaya bilmişsiniz. Dedim, bəli. Sovet dövründə, məsələn, o yaşlı insanlar ki, vardı, baxırdı mənə, onların evlatları da qoşulub, onlar baxırdılar mənə. Ki, artıq bir dənə həmişə ərköyün uşaqları oynayırdım, həmişə belə ədəbazları oynayırdım və öhdəsindən də gəlirdim. Ədəbazları. Hə. Təbii ki, ondan sonra da indi bu dövrün insanları, ailələr də məni istəyirlər. Harada gedirəm, maşallah. Hətta teatra bir 3 saat qabaq çıxıram öydən, piyada gedəndə. Piyada gedirsiniz. Bilirəm ki, hə, tamaşaçılar var ki, yolda insanlar var ki, ailələr var, yaşlı adamlar var, gənclər var ki, dayanırlar bu dəqiqədə, telefon hamısında var. Çingiz müəllim, onlar şəkil çəkir. Mən özümü gizlətmirəm. Açıq gedirəm, rahat gedirəm. Hamı da gülür, hamı ilə görüşürəm. Və bilirəm ki, 2 saatim mənim sərf olacaq sırf yola. Ona görə piyada hərdən xoşlayıram gezməyi. Piyada gezməyə xoşlayırsınız. Çingiz müəllim, 90-cı illərdə yadımdadır ki, bazar günləri sizin iştirakınızla və Rəhman Rəhmanovla ilk dəfə Azərbaycanda Qaradoq formatı deyək də, yəni Sərgüzəşt Rəfiqlər adı ilə çıxırdınız. Oradan buradan, bəli, Sərgüzəşt Rəfiqlər də deməli tərzədə yazılırdı həmişə. Çox böyük populyarlıq qazanırdı bu veriliş. O vaxt çünki, yəni təbii ki, stand-up'lar, komediya sahəsində çalışan insanlar çox az idi. Bugünkü kimi yox deyildi, amma siz çıxırdınız bütün rolları, hətta qadın rolları da oynayırdınız, təbii ki, kişi rolları. Bu layihənin yaranması, Çingiz Əhmədov bu layihəyə daha çox xeyir verdi, yoxsa layihə Çingiz Əhmədovu dəyişdirdi yaxşı mənada? Bilirsiniz, ən əsası bunun səbəbkarı da, Allah qanı qanı rəhmət eləsin, Nizami Xudiyev oldu o illərdə və eyni zamanda da bizim yazarımız Marif Məmmədov. Biz Marifi itirəndən sonra çox bədminləşdik, çox sındıq, çox söndük. Eyni zamanda biz bu yaxında yenə istəyirdik o cüddiyi bərpa eləyək. Yenə Rəhman elə bir qolu qanadı qırıldı, oğlu ilə bağlı problemlər yaşandı. Amma o illərdə təbii ki, böyük bir popülarlıq idi. İnsanlar xəstə idi elə bir o verilişlə. Hər bazar günü saat 11-də gözləyirdilər ki, oradan buradan başlayacaq. Onların da ifadələri belə məşhur idi. Hə, biz bacıoğlu postadı, indiyə qədər o yaddadı. Yəni, insanlar tərəfindən sevildi, seçildi. Darıxıram hərdən o işlər üçün ki, yəni niyə indi davam eləməsin. Amma bir müəyyən vaxtda da bitirdik onu, döndürdük, dayandırdıq ki, bəsdir bura qədər. Amma Çingiz müəllim, sonralar sizin haqqınıza girmədilər ki, məhz bu formatla bağlı, çünki bu format hər halda siz yaratmışdınız. Bəli. Yox, heç kəs, yəni bilən bilir onsuz da, bilən bilir ki, o cüddüyü biz eləmişdik. Sonra da maşallah davamçılar oldu. Şükür Allaha, hər kəsə uğurlar arzu edirəm, davam eləsinlər. Mən paxıl döyürəm. Paxıl insan deyilsiniz, xeyr, heç vaxt olmamışsınız. Heç vaxt olmamışam, yox. Hərdən mənə deyirlər ki, yaxşı qalmışsan. Deyirəm, o pisə nədir? O xəbisliyi yoxdur, paxıllıq yoxdur. Birinin arxasıca danışmaq yoxdur məndə. Qurban olam Allahıma. Başımızı salmışıq aşağı, işimizi görürük. Və bugün də sevinirəm ki, mənim davancım İbrahim var. O barədə danışacaq. İbrahim Çingiz haqqında danışacaq. Amma istərdim ki, yenə də biz qayıdaq sizin televiziyaya bağlı fəaliyyətinizə. Çünki biz sizə artıq 2000-ci illərin əvvəllərindən etibarən, səhv etmirəmsə, aparıcı kimi gördük və populyar şovlarda, tok şovlarda, əlbəttə əyləncəli xarakterli tok şovlarda siz aparıcı idiniz və kommunikasiya yarada bilirdiniz. Çingiz müəllim, ümumiyyətlə sizin üçün
ağır deyildi ki, məsələn, teatr aktyoru həmin dövrdəki o çətinliklər və artıq televiziyada müəyyən bir zamanın keçirir, zamanını o televiziyaya sərf edir. Tutaq ki, o dövrdə imkan olsa daha çox aktyor kimi populyar olmaq olardı, filmlərə çəkilmək olardı. Populyar idiniz, amma televiziyaya siz daha çox elə bil özünüzü sərf etdiniz. Gücümü daha çox televiziyaya sərf eləmişəm. Bilirsiniz necədir? Artıq 27-ci ildir ki, mənim aparıcılıq fəaliyyətim var. 27 ildir. Bəli, dövlət televiziyasından tutmuş bütün özəl kanallarda mən 5 il, 3 il, 10 il mi deyim, yəni hər bir kanalda işləmişəm. İndi də yəni çalışıram yenə. Hətta bir qonşu kanalda filmim gedir, baş roldə oynayıram. Serialda oynayırsınız. Serialda Qaynata Ocağı. Və ondan da əlavə bir xalqın səsi layihəsi var. O layihədəyəm hal-hazırda bu dəqiqə. Mədəniyyət kanalından biraz verilişlərim oldu bu yaxında kino evimizdə. Sadəcə studiya təmirə dayandığına görə biraz dayanmışam hələlik buradan. Şükür edirəm. Yəni, nə sizə apardı televiziya aparıcılığı sahəsinə? Bilirsiniz, mən bunun necə deyərlər... Sınamaq istədiniz özünüzü, yoxsa artıq tələb var idi, bir tələbat var idi? Ümumiyyətlə, bilirsiniz, çox maraqlı bir şey oldu, açığı danışım. İndi də mənə tələbat var, indi də dəvət edirlər və buna sevinirəm. Sevinirəm ki, çağırırlar, dəvət edirlər. Niyə də olmasın axı? Yəni, mən bunun öhdəsindən gəlirəm. İnanın ki, hara gedirəm, o obrazlardan danışırlar, aparadığım işlərdən danışırlar. Danışırlar. Təbii ki, ona görə mən çalışıram bu sahədən hələ qaçmayayım. Bax, indi bu yaxında mənim 61 yaşım oldu, yaşımı gizlətmirəm, dekabrın 27-si. Və şükür edirəm və söz də vermişəm ki, Allah ömrü vəfa eləsə, vəfa eləsə, hələ bir 70, uzağı 75 yaşına qədər aparıcılıq eləmək qərarım var, fikrim var. Ondan sonra yox, çəkilmək lazım kənara. Hətta çəkilmək barədə də fikirləşirsiniz. Bəli. Yəni, son, çox vaxt deyirlər ki, son nəfəsimə qədər işləyəcəyim. Yox, yox, əlbə, aktor bilirsiniz, bir müəyyən vaxtı uzaqlaşmalıdır teatr. Sizcə düzgün yanaşmadı bu? Bəli, düzgün yanaşmadı. Nəsibə xanım, Allah rəhmət eləsin, görürsünüz, bir müəyyən vaxta qədər səhnədə oldu və Nəsibə xanım getdi. Bəli, sonra artıq onu dəvət edirlər, xüsusi bir qonaq oyunçu kimi hansısa bir filmlərdə, planda, bəli. Yəni, niyə də, hər şeyin vaxtında, hər şeyi vaxtında eləmək lazımdır, möhürü vurub çəkilmək qırağa lazımdır. Aha, Çingiz müəllim, bax siz bayaq İbrahimin adını çəkdiniz. İbrahim Çingiz daha çox dramatik planda bir aktyordur. Bu dəqiqə məndən də populyardır. Aha, sizdən də populyardır. Amma Çingiz Əhmədovu komedik planda daha çox tanımışıq. Rejissorlar belə görür. Rejissorlar belə görür, hər halda. Amma hər halda sizin özünüzün də yəqin bir o tərəfə istiqamətlənən bir xarizmanız var ki, sizi komedik planda aktyor kimi tanıyırlar. Çingiz Əhmədov, niyə bu, ümumiyyətlə, bax bu ziddiyyət bir həm də ata ilə oğul arasında sənətdə fikir ayrılığı yaratmır ki? Mən sizə deyim ki, İbrahimin Akademik Rus Dram Teatrında bir çox sıra tamaşaları var, baş rolları da var, sıravi rollar da var. Heç özü bilmədən də mən geyib oturub tamaşaya baxmışam ki, bəlkə bir iradımı deyərəm ona, görmüşəm ki, yox da. Yəni, istedad olmasaydı, siz təbii ki, onu sənətini qəbul etməzsiniz. İlk növbədə budur. Bəli, bəli. Yəni, bunda hər şey var. Şükür Allaha, Ədalət Hacıyev də başına and düşür teatrın rəhbəri. Aleksandr Yakovliç Şarovski də yəni onu çox istəyir. Təhminə Zaur oynamışdı bu yaxında teatrda. İndi də elə tamaşası gedir. Əlini Noda oynayıb orada. Sonra artistin, Sudubu artist də oynayıb. Hamısı da dramatik rollardır. Hamısı çox, çox maraqlı. Mabudun özü ilə maşallah bir komediya oynayıb, amma maraqlıdır. Sonra bu yaxında Anarın əsərini oynadı, Mən, Sən və Telefon. Bəli. Və o da ki, inandırım sizi ki, indiyə qədər də böyük bir axım var, tamaşalara gedirlər. Və bu ilə də qürur duyuram ki, ləzzət edir də, haradasa deyirlər ki, halaldır, yəni atasını keçir. Atasını keçir? Keçir. Bu sizi qorxutmur ki? Yox, əksinə ləzzət edir. Çünki çox vaxtalar oğullar problemi ortaya çıxır ki. Yox, yox, mənə ləzzət edir, şükürlər olsun ki, indi ki... Sabah tutaq ki, deyəcəklər ki, İbrahimin atası Çingiz Əhmədov. Olsun, əladır, çox maraqlıdır. Yəni, mən zövq alıram. İbrahim hal-hazırda seriallara da çəkilir, aparıcılıq fəaliyyəti də var qonşu kanalda Ömürgün yoldaşı ilə bərabər veriliş aparırlar. Elə yenə öz Ömürgün yoldaşı ilə seriyaldadır. Yəni, vəhdətdirlər, bunlar bir-birinə bağlıdır. Və siz də oğlunuzla vəhdətsiz təbii ki. Bəli, bəli. Çingiz müəllim, bax, yenə də qeyd edirəm,
Yani biz sizi həmişə komedik planda bir aktor kimi tanımışıq və halk sizi belə sevib. Çingiz Əhmədov həyatda necə insandır? Yəni həyatda da hər bir çətin problemi komedik planda həll etməyə çalışırsınız, yoxsa həyatda çılğınsız, ciddilik daha üstündür? Tez coşuram, daşıram, amma yenə sakitləşirəm. Bu oğlaq bürcləri belədir. Tez özümdən coşuram, eləyirəm. Yenə sağ olsun ki, evdə yoldaşım Mehriban xanım ilə biraz dərdləşirəm, məsləhətləşirəm, biraz haradasa o düz yolu göstərir mənə və sakitləşirəm. Yoldaşınız hüquqşünasdır və düz yol göstərməyə çalışır sizə. Bəli, düz yol göstərir və sonra fikirləşirəm ki, doğrudan da düz deyib mənə bu. Yəni, bunu elə belə də eləmək lazım. Çingiz mən, sənətdə sizə, ta ki sənət dostlarınız, ya həmkarlarınız deyə, dost biraz daha ciddi sözdür. Zərbə vurmağa çalışıblarmı? Çox, pərdə arxası. Çox, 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 çox. Elə indinin özündə də var. Amma mən... Nə də göstərib özünü bu zərbələr? Bilirsən, elə olub ki, deyiblər, bəlkə də bunun imkan verməyi xalq artisti alsın. Yəni, sənətləri yuvadıblar haradasa. Çingiz müəllim, təşəkkür edirik. Belə maraqlı söhbətə görə və sözün əsl mənasında əslində biz sizin vasitənizlə həm də Azərbaycanın zəngin ənənələrə malik olan komediya sənətinə, həm də o karifeylərin o yaradıcılığına az da olsa boylanmağa çalışdıq. Onların yoxluğu üçün çox darıxıram, Kamran, açıq. Mən deyim sənə, teatra ayağımı qoyanda görürəm, o səslər yoxdur, o aktyorlar yoxdur. O imkan yoxdur, çox darıxıram içimdə. Bir dənə Ələkbər Əliyev var, bizim əməkdar artist. O ilə biraz, çünki o məndən bir 4 il qabaq o teatrda işləyib. Hə, o qocaman sənətkarlardandır. Və indi şükür edirəm ki, yenə o ilə bərabər bir yerdəyik. Hərdən dərdləşirik, qeybətləşirik yaxşı mənada. Siz sağ olun, çox sağ olun. Çingiz, mən bir daha təşəkkürümüzü bildirdik. Çox sağ olun, əzim. Evə gedə. Real TV-də Azərbaycanın əməkdar artisti, sevilən aktyorumuz Çingiz Əhmədovun profili idi. Çəkilişə göstərdiyi köməyə görə hazırda olduğumuz Nizami Kino Mərkəzinə dərin təşəkkürümüzü bildiririk. Yəni, ən maraqlı filmlərə Çingiz müəllim burada gəlib baxa bilərlər. Bəli, inşallah, inşallah. Sağ olun, sağ olun. Salamat qalın.